Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Dünyada koronavirus infeksiyasının yeni ştamları meydana çıxmağa və yayılmağa davam edir. İndiyədək virusun dəfələrlə mutasiyaya uğradığı məlumdur. Son olaraq isə yeni aşkar edilən delta ştamı ilə müqayisədə daha yoluxdurucu olan A4.2 mutasiyası dünyaya yayılmağa davam edir. Hazırda region ölkələrində COVID-19 virusuna yoluxma hallarında kəskin artım müşahidə olunur. Rusiyada ümumilikdə koronavirustan ölənlərin sayı 250 min nəfəri ötüb. Son sutka ərzində 38.058 nəfər koronavirusa yoluxub. 1239 nəfər isə vəfat edib ki, bu da pandemiya dövründə qeydə alınan ən yüksək rəqəm olub. Digər region ölkələrində də vəziyyət heç də fərqli deyil. Son sutka ərzində Türkiyədə 27.000-dən, Gürcüstanda 5.000-dən, İranda isə 7.000-dən artıq insan virusa yoluxub. Bəs Azərbaycanda hazır ki, epidemioloji vəziyyət necədir? Məsələ ilə bağlı trendi açıqlamasında həkim infeksionist Natiq Əliyev bildirib ki, hazırda ölkədəki epidemioloji vəziyyət nəzarət altındadır. İctimai yaşa obyektlərinin, restoran şəbəkələrinin fəaliyyət göstərdiyini nəzərə alsaq, virusa yoluxan insanların statistik göstəricilərinin 2000-lərdə olması vaksinin bizə qazandırdığı ən böyük üstünlüklərdəndir. Bugün biz vəziyyəti stabil saxlamışıq, həyat şəraitimiz normala doğru gedir. Epidemioloji vəziyyət pisləşmədiyi müddətçə hər hansı bir məhdudiyyətlərin və ya qapanmaların olacağını düşünmürəm. Buna görə də insanlar mütləq şəkildə booster doza vaksinasiya olunmalıdır ki, virusa qarşı qoruyuculuq səviyyələri daha yüksək olsun deyə infeksionist qeyd edib. Qeyd edək ki, ötən gün Azərbaycan Respublikasında koronavirus infeksiyasına 1774 yeni yoluxma faktı qeydə alınıb, 2365 nəfər müalicə olunaraq sağalıb. Ölkədə vurulan vaksinlərin ümumi sayı 9.983.606 birinci mərhələ üzrə vaksinasiya olunanların ümumi sayı 5.007.657. İkinci mərhələ üzrə vaksinasiya olunanların sayı 4.454.456, booster doza üzrə vaksinasiya olunanların sayı isə 521.493 təşkil edir.